Bakıda və Abşeron yarımadasında qar bu gecə və sabah səhər intensivləşəcək. Yanvarın 24-25-də 2 dərəcəyə dək şaxta olacaq. Qeyri-sabit hava şəraitində yollarda idarə etmə çətinləşir. Maniyyəsiz və qəzasız hərəkətin təmini üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi bir sıra tədbirlər görür, texnika hazır vəziyyətə gətirilib. Respublika avtomobil yollarına, o cümlədən də Bakı şəhərinin avtomobil yollarına xidmət göstərilməsi məqsədi ilə 600-ə yaxın maşın mexanizm texnika hazır vəziyyətə gətirilib. Əgər hər hansı bir problem olarsa, problemli ərazilərə dərhal müdaxilə olunması və aradan qaldırılması istiqamətində işlər həyata keçiriləcək. Bunun üçün kifayət qədər duzqum ehtiyatı toplanıb, yanacaq sürtkü ehtiyatı və maşın mexanizmləri də hazır vəziyyətdədir.